Herkes selamlıyorum. Ekranda gördüğünüz bu erkek satılır. Heyvan Şəmkir rayonunda yerleşir. Heyvanın sortunu Ağcabədi rayonunun Qaradoloq kəndinə alıp gətirmişəm mən Şəmkirə 3 il bundan öncə. Öz qapımda doğulmuş heyvandır. Sağlamlığına tam zamanət. Öz qoynumun balasıdır. Sürü heyvanı deyil. Cəmisi 7 dənə qoyun içində olubdur. İndi artıq çəkirəm, baxın. Mənim o qədər qapıda saxlayıram, elə tənliyən çox heyvanım yoxdur, baxın. 7 dənə qoyun içində olmuş heyvanda. Yəni sürüdə işlənilmiş erkək deyil. Bir yaş 10 aylıqdır heyvan. Ağzında bir dənə quzu dişinin birini dəyişib. Yəni 2 dənə belə diş dəyişibdir. 8 dişdən ikisini. İndi ikisini də dəyişmək istəyir indi. Yəni quzu dişləri də ağzındadır. Yəni heyvan hal-hazırda tam yetkin erkək olmasa da, yəni cavan heyvandır. Hələ ki böyüyür. Hal-hazırda çəkisi 105 kiloqramdır. Söhbət yox, kələyindən sonra böyüyəcəkdir. İndi bilənlər bilir, erkək heyvan yəni 3 yaş yarımına qədər böyüyür. Bunu yəqin ki başı çıxanlar bilir. Heyvanın sağlamlığına tam zamanət yenə deyirəm. Heç bir problemi yoxdur. Kim almaq istəsə buyursun, zəng vursun. Yenə qeyd edirəm, heyvan Şəmkir rayonunda yerləşir. Şəmkir rayonunda yerləşməyə baxmayaraq heyvanın sortunu mən Ağcabədi rayonunun Qaradolaq kəndindən alıb gətirmişəm. 3 il öncə öz qapımda doğulmuş qoyundur. Erkəkdir. Yaxından çəkirəm başını da. Yəni qulağının forması falan hamısı. Görürüm, heyvanın tükü də yoxdur. Heç 1 santimetr tükün uzunluğu. Yəni nəyi var onu çəkirəm. Heç bir şişmə olmadan, böyütmə olmadan. Heyvan qoyuna qatılıbdır 1 yaş 1 ayında. 1 il bağışlayınız istəyirəm. 1 il 1 ayında. Bu da ondan düşən quzudur. Çəkirəm baxın. Ha, nə tərəf quzu düşür ondan. Quzu 7 aylıqdır. Həmin erkəkdən düşən quzudur. Çəkisi 69 kilodur bu quzunun hal-hazırda. Bu erkəkdən düşən quzu. Heyvan əl heyvanı da ancaq vurmur. Yəni ələ gələn heyvanda ancaq vurmaqları yoxdur. Heç bir yəni vurmaq söhbəti yoxdur, adam vurur.
Kim almaq istəyir, buyursun, zəng vursun. Yəni mən belə bir güclü video çəkən deyirəm ki, bunu şişirdəm, böyüdəm. Nəyi var onu çəkirəm öz telefonumla. Almaq istəyənlər buyursun. Zəng etsinlər.